Möhkem ol asker. Sevdiğin kızı başkasına verirler. Hadi sen fıçırtma, indi seni kaçırdacağız. Lan sizde kişi var. Ağzını da açık mısın? Sen ona sözlerine benim kızlarına demişsin. Ama ben kesinden anadan olan adamım ana. Ben bu dünyaya gelende birinci fıçak dönmüşüm, sonra anamı. Ayten'i kaçırdılar, Ayten'i kaçırdılar. Ayten! Hanımlar varakla. Kimisiniz onunla kimi tenteranla. Özümüze günahlayını kız kaçırdılar. Hala deysen dey, bir de o Bentley'e değme. Sürey sür sen sür, az gitti yetimgesine değdi. Anteni kaçırtmışuk. Hardadır? Lıtık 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 lıtık. Kız kaçırtma 3, 20 Dekabr'dan. Kino tiyatrlarda. Davay gitti ye. Ay sağ ol, Ali siz. Məni bir də bağışlamayacağını fikirləşirdim. Məndən bir də içini gizlətməyin. Zəminə xanımı bağışlayacaqsan? Yox. Axı, o sənin... Mənim anam sənsən. Bunu heç nə dəyişməyəcək. Ümumiyyətlə, o ilə bütün əlaqəni kəsin. Ana ola bilməyəcəm, ha? Bilmək olmaz. Sənin nə yaşın var ki? Sən yenə ailə qura bilərsən. Şəfiqə xalım, mən bu problemimdən kim qəbul edəcək? Necə ailə quracam mən bundan sonra? Kime inanacağım ki, kime güveneceğim? Benim için aile kurmak kitabı bağlandı hala. An olmak kitabı da. Bütün arzularımın üstünden bir bir xət çekeceğim. İnşallah her şey yaxşı olacaq. Axır ki 6 ay üstündə işlədiyim layihədə qalib gəlmişəm.
Əziyyətimin bəhrəsini gördüm. Polşada bir illik iş təcrübəsi. Mən bunu Nəsimiyə necə deyəcəm? İş salona getməliyəm, dərzidən paltarımı götürməliyəm. Uf, nə qədər işim var. Yaman həyəcanlısan, ha. Bacımın nişanı deyil. Mən də səninlə gedəcəm nişana. Zarafat edirsən, ha? Niyə ki, ciddiyəm. Səni dəvət eləməyib axı, getsən ayıb olmaz. Mənim əmim oğlu Elçinin nişanıdır, getməsəm ayıb olar. Nədir? Görsən? Dünya necə balacadır. Deyəsən, sevinmədi. Yox. Sevindim, sevindim. Yaxşı ki, görüşək dediniz. Mənim də sizə deyəcəklərim var. O gün sizlə danışandan sonra... Gülnar, nə qədər yadımdan çıxmayıb, çox xahiş edirəm. Bəhrama heç nə demə. Fidan günahımdan keçdi, məni bağışladı, amma... Bəhrama heç vaxt bağışlamayacaq. Narahat olmayın. Bəhrama heç nə deməyəcəyim. Ülkər evə qayıtdı. Danışdıq, barışdıq. Mən Bəhrama heç nə demədim. Sən də Ülkərdən uzaq duyan. Mən gedim. Axşama nişan var. Hazırlıq görülməlidir. Hazırlıq görülüb. Restoran da danışmışam. Necə bəyəm? Bu da bəyin üzüyü. Bu elədiklər və... Ülkər bilsə, yaxşı olmayacaq. Sən deməsən, arvan biləcək. Demə. İndiyə qədər də əlim onun üstündə idi. Bundan sonra da əlim onun üstündə olacaq. Hə, Üzdə, sən heç narahat olma. Mən özüm onlarla danışacağım. Yaxşı? Mən səndən cavabı gözləyirəm. Hə, oldu. Səbinə, salam, necəsən? Çox sağ ol, sən necəsən? Mən də yaxşıyam, çox sağ ol. Səbinə, sən Nailə ilə biraz ehtiyatlı ol. Çox ona güvənmə. Mənim kimi olma, gözüm biraz açıq olsun. Əsərimizin qəhrəmanı da gəldi. Gəl, gəl. Bu əxlaqsızlar adam arasında çıxası deyil. Ofeliya. Nailə nə edib ki? Ah, Nailə mənim rəfiqəm ola ola Rəşidin məşuqəsi olub. Üzvə xoş baxan, arxanda da iş çevirən adamlardan çox-çox qorxmaq lazımdır, hə, Nailə? Nailə, nə oldu deyəndi? Utandın yoxsa dediyimdən, hə? Ya, səndə utanan sifət olsaydı, sən elə şey eləyərdin.
Ülker de atan düşmanın oğluyla nişanlanır. Bu ne Ülker, ne Elçin, ne de İlkin bilmeli. Be, benim kızım necə gözəldi, necə qəşəngdi. Çox sağ ol ana. Maşallah. Kızımın nişanı da... Ama ben gedə bilmirəm. Ana hazırır, gəl gedə. Ata bilməyəcək. Ülker mən istəmir kızım. Gedib onunla əziz gününü körləyə bilərəm. Onsuz da düşünürken hayatını görmüşüm. Seni bağışlamak asan olmayacak. Neyse sen git. Sen git. Bakım seni. Kişek. Sırgalar belki. Yok. Yok. Eyvah. Həkimdən icazə aldızlar, xəstəxanadan günah çıxardılar. Amma vəziyyəti yaxşı deyil qızın. Qorxuram özünə gəlməsin bir müddət. Mən özüm danışaram günahilə. Nişanı yola verək sonra, yaxşı. İndi nə desən də ona təsir eləməyəcək. Qızım. Neynisiz? Benim yaraşıqlı balam. Kostümün ana. Ata ne heyecandı, ev istidir, giyinirəm de, hala tələsik deyil ki. Elə bu, senin axırıncı nişan kostümün olsun ha. Baş üstə. Ofelia kızım, sen Şükriyeni indidən yatızdır ki, restoranda mani olmasın sənə, yaxşı? Ha, yaxşı. Mən onsuz da nişana getməyəcəm, ufam. Evdə oturub uşaqlara baxarım. Günah eləmə də belə. Getməlisən, sən gedəcəksən. Ne olur, məcbur eləmə. Ya məcbur eləyəcəm. Bir yerdə hazırlaşıb, bir yerdə çıxacaq. Ata, Rəşidə deməmsiniz bu xəbəri? Hə, elə adam bizim xeyr işimizdə işi yoxdur. Ah, yadımdan çıxıb. Nə ana? Üzük. Ay da, bir şey də bax. Narahat olmayın. Ay ana, belə şey yaddan çıxar ana, qurban olum sənə. Dedim, narahat olmayın da. Ay ana. Yadımdan çıxdı, bəs mən demişdim axı ki, yüzüyüm mən alacağım. Nə yaxşı. Verin, baxın, baxın. Hədi, nəyinə baxsan. Əvvəldən narazı olan o deyildi. Niyə razı olmadığını bilirsən də? Yoxsa yenə yalva salam.
gelirik. Sağ ol. Xoşbəxt olun, xoşbəxt olun. Sağ ol. Növbəti toy sizin olsun. Siz tanışsınız böyle. Ülker benim Fidangil'in evinde işlemişim. Necə gedir? Yaxşıdır, yaxşıdır. Mən hər şeyi izah edəcəm. İndi Səpəy ilə gəlini üzük taxma mərasiminə dəvət eləyək. Gəl, gəl, durun ayağa. Keçin, keçin. Üzükləri taxmazdan əvvəl bir söz deyim. Mən sizə əsas can sağlığı arzuluyuram, çünki can sağlığı olsa sevgi də olacaq, xoşbəxtlik də olacaq. Həmişə bir-birinizin yanında olasınız, xoşbəxt olasınız, mehriban olasınız, qoşa qarıyaq. Xoşbəxt ol. Tortu kəsin. Kəsin tortu görək. Hazırda heç kimin yüzünə baxa bilmirəm. Səbinə gedib Ufan dediklərini teatrda hamıya yayıb. Yaxşı ki, Yusuf müəllim burada yoxdur. Yoxsa lap biabr olardı. Bundan artıq biabr ola bilərik səncə? Nailə, neyiniyim? Gedib Ofeliyanı öldürürüm. Gedib onun dərsini verməlisən, Rəşid. Başa düşmək istəmirsən ki, bu insan bizim mehribancılığımıza qəbul eləyə bilmir. Biz nə vaxta kimi dözməliyik? Hə? Ofeliya hər dəfə gələcək, bizi biabır eləyəcək. Biz də hər dəfə onun dediklərini qəbul eləyib susacaq, hə? Yaxşı, Nailə, yaxşı. Gedib Ofeliya ilə danışacaq. Rəşid, nə olar, get ona denə ki, artıq istəmirsən onu. Qoy qəbul eləsində. Şükür, restorana borcumuz qalmadı. Amma biraz da bizə qalsaydı heç pis olmazdı.
Kızım, restoranla işimiz kurtardı. Gidebiliriz. Ana, restorana hiç borcumuz kalmadı. Ne dayı kız? Kalmağını istiyirdi. Yox, yani üzüyü aldık, nişan elədi. Stolda da ne yox idi. Bunların hamısının qabağında borcumuz kalmadı. Bu kadar pul bizden ardındı. Ay kızım, sen böyle şeyleri fikirləşmədən. Bir tane düzeltti işte. Yox, kimden aldınız? Zəminəni verdi pulla eləmişik. Ne? Ana, sen bana söz vermiştin. Şimdi vermeyeyim ki o pulları. O vaxt verdiği pulları da yığmıştım da senin için xeyir işe. Neyse, gedek. Söhbət eləmək istəmişsən. İstəyirəm. İstəyirəm. Nə deyim, Ayday? Arzularımın bir-bir puç olmağından yorulmuşam. Artık arzu eləməkdən də qorxuram. Səni başa düşürəm, kızım. Mən niyə yaşayıram, nə üçün yaşayıram? Özüm də bilmirəm. Çarəsizliyin ən yaxşı dərmanı ümid. Onda yəqin mənim o dərmanım bitib. Bak kızım, güneş her gün batır, seher yeni çıkıyor. Ümitsizliğinle baş başa gelmek lazım. Ümitsizlik diriler içindir, ölüler için. Daha nefes almak, yaşamak demek değil. Ben her defa daha çox yıxılıram, daha çox əziyyət çəkirəm, daha çox yaralanıram. Həyat yelsəvət sürmək kimidir. Pedalı fırlatmağa davam etdikcə yıxılmaz. Fikir eləmə. Ümid elə, ümid. Hər şey yaxşı olur. Alo. Hə, İlkin, gəlirəm. Yoldayım. Aha. Yaxşı, hələlik. Qızım Mülkər. Yenə hansı özünə mənim qabağıma çıxırsınız? Qızım, qulaq as mənə. Yanında ola bilmədim. İnanın, yoxluğumuz heç hiss olunmurdu. Zeminə xanım, istədiyinizi eləyə bilmədiniz. Mən İlkinlə nişanlandım və mən çox xoşbəxtəm. Ülkər! Bütün sevdiklərim yanındaydı. Anam, atam, sizə heç ehtiyac yox idi. Amma mənim sənə ehtiyacım var, qızım. Bu artıq sizin öz işinizdir. Nişanın sizin pulla olduğunu bilirəm. Əgər siz məndən əl çəkməsəz, sizin əriniz hər şeyi biləcək. Və bu sizin üçün heç yaxşı olmayacaq. Yaxşı. Dur, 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 anaya, anaya, anaya.
sənin oğlun deyil. Əl çək. Əlivi çək. Ofeliya, Nizat mənim də oğlumdur. Yox, əşi. Yadıma düşdü ki, oğlum var. Utanmırsan elə bir oğlum deyirsən. Mənim uşaqlarımın sənin kimi şərəfsiz ataya ehtiyacı yoxdur. Ofeliya, danışığıma fikir ver. Fikir verməsəm nə olacaq ki? Sən mənə bunu indi deyə bilməzsən, başa düşürsən. Rədd ol buradan, çıx, get. Rəşid, get. Rəşid, çıx, get buradan. İnanmıram mən nişanlamağımıza. Bax, inan. Elçin, mən çox nişanlı qalmaq istəmirəm. Buyur, nə söz bezdin? Deyirəm, aramızda belə yüngülvari toy eləyək, hə? Abi, Ülkər, hələ təzə nişanlanmışıq, biz. Nəsə tərsliyə çıxacağından qorxuram. Toyunuz olsaydı, rahat nəfəs alardım. Şəxsiyyət. Deyirəm, şəxsiyyət vəsiqənin üstündədir. Hə, nə olub ki? Heç nə gedək, nikah üçün ərzə verək. Doğrudan deyirsən? Belə işin özəri fot olmaz ki. Elçin haradadır? Xeyri ola bizi çağırmışsınız. Elçin gəlsin bir yerdə deyərik. Fidan, dünən vaxt olmadı soruşmağa. Bacım olduğunu niyə qoymadın deməyə? Elçin gəlməmiş elə mən də sizlə bu mövzuda danışmaq istəyirəm. Bacı olduğumuzu bir müddət heç kim bilməsin. Hətta Elçin də. Niyə də? Atamı tanıyırsınız, əsəbidir. Həm də həyəcanlanmaq, stres olmaz. Elçin bilsə, Nazim əmigilin də qulağına çatacaq. Sonra onlar da bizimkilərlə tanış olmaq istəyəcək. Mən səni başa düşürəm, amma bilirsən... Mən vaxtı çatanda hər şey deyəcəm. Elçin gəldi. Oy, gəl çıx da. Bu günü sizsiz qeyd eləmək istəmədik. Bugün nə günüdür ki? Bugün biz nikah üçün ərzə vermişik. Ona görə dedim ki, bir yerdə qeyd eləyək. Təbriklər. Təbriklər. Bizə də stəkan versinlər, çay versinlər, zəhmət olmasa. Problemini gizlədə bilməzdim. Sən deyirdin ki, onu istəyənlər var. Öyrən gör, hələ deyil ki, gəlmək istəyən var, ya yox. Yaxşı.
Olar? Akif beni görende çok sevinecek. Üzümünü gör sesinin. Sivil işinde ne işi var? Nasıl oğlum? Nesimi, biz bir şey danışmalıyıq seninle. Nişan başımızı qatdı, ona göre danışa bilmedim. Ne olur? Benim layihem xaricdə birinci yer tutup. Doğrudan? Ama xaricdən hem bir illik təcrübə, həm də iş təklifi gəlib mənə. Nə deyirsən?
Ülker. Zəminə xanım, xadiməyə ehtiyacınız var. Mən işimə geri qayıtmaq istəyirəm. Kemal əsgər, sevdiyin qızı başqasına verirlər. Hadi səsini çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzı vur, danışığını bil! Sən ona sözlərə mənim əmin qızlarına demirsən. Ala, mən keysirindən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq görmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, aytanı qaçırdıblar. Ayte! Kimisini zorla, kimi təntəraqla. Özümüzə günahlayırı qız qaçırlarla. Hala deysən dey, bir de o Bentley'e deymə. Şükür, şükür, şükür. Az getdi yetimgesinə deydi. Aytanı qaçırtmışıq. Hardadır? Lıtıq, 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 lıtıq. Qız qaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay sağ ol, əlisiz.